Salam dostlar, bugün sizlerle biz City Car Driving oyununa Türkçə yamasını öyrədəcəm və ilk öncə biz sizə link verəcəm, oyun yükləyərsiniz. İlk öncə biz City Car Driving oyunu olmalıdır və 100% Türkçə yamadır və mən bunu indi sizə isbat edəcəm. Və altda linkini də verəcəm, yükləyəsiniz və bu proqrama daxil oluruq. Verəcəm linkini, yükləyəsiniz proqrama. Və bu proqramda burada City Car Driving oyununun papkasını tapırıq. City Car Driving oyununun papkası, papka, papka, aha. Tapdıqdan sonra dostlar, burada extract sözünü basırıq və burada yes to all elədikdən sonra oyunumuz türkcə olur. Və mən indi burada oyuna girsəm ekran qapanacaq deyə oyun bilmirəm. Əgər nəsə olarsa, türkcə olmazsa kommentlər də oxunur. Komment yaza bilərsiniz dostlar. Abunə olmağı unutmayın. Əgər nəsə alınmazsa yenidən sizlərləyəm. Bundan sonraki videomda sizlə ayrı videolarla qarşınızda olacağam. Modla City Car Driving oyununa modla maşın yükləmək öyrədəcəm sizə. 40 maşın öyrətmişəm və bundan sonra sizə 100 maşın əlavə etməyi öyrədəcəm. Abunə olmağı unutmayın. Sağ olun.